Türkiye işğaldan azad edilen ərazilərimizin bərpası işində də Azərbaycan yanında olacaq. Bu barədə Başnazir Mavini, İn Azərbaycan Partiyası Sədrinin Mavini, İcra Katibi Əli Əhmədov, Türkiyə-Azərbaycan Qardaşlığı Qarabağ müharibəsindən sonra regional iqtisadi əməkdaşlıq imkanları mövzusunda keçirilən video konferansda deyib. Yeni Azərbaycan Partiyasının və Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının birgə təşkilatçılığı ilə baş tutan tədbirdə hər iki ölkənin hakim partiyaları arasında yeni layihəyə start verdiyi diqqətə çatdırılıb. Video konferansda AK Partisinin Sədrinin birinci Mavini, Türkiyə Böyük Millət Məclisinin üzvü Numan Qurtulmuş qeyd edib ki, bundan sonraki dövrdə görüləcək işlər həm Türkiyəyə, həm də Azərbaycana böyük fayda gətirəcək.